Salam. Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Quliyeva Xəyalə. Bugün biz feilin məna növləri ilə tanış olacağıq. Hərəkətin obyekt və subyekti olur. İcra olunmaq baxımından hərəkətin obyekt və subyekti nəyə deyilir? Subyekt hərəkəti icra edən, obyekt hərəkəti öz üzərində icra edəndir. Uşaq kitab oxuyur. Uşaq subyekt, kitab obyekt, oxuyur, hərəkəti bildirir. Hərəkət adətən müxtəlif şəkildə icra oluna bilər. Hərəkəti icra etmək üçün subyekt və obyekt olur. Subyekt hərəkəti icra edən, obyekt hərəkət üzərində icra olunandır. Hərəkəti icra etmək baxımından feilin müxtəlif qrammatik məna növləri olur. Gəlin, onlarla yaxından tanış olaq. Məlum növ, məhcul növ, qayıdış növ, şəxsiz növ, icbar növ, qarşılıq birgəlik növ. Bu məna növlərinin nə kimi fərqləri var? Onları bir-birlərindən necə fərqləndirmək olar? Bugünkü mövzumuzda feilin qrammatik məna növlərini bir-birindən fərqləndirməyin yollarını öyrənəcəyik. Məlum növ. Məlum növ feillərdə iş görən qrammatik cəhətdən məlumdur. Məlum növ feilləri xüsusi şəkilçilərlə yaranmır. Məlum növ feilləri həm təsirli, həm təsirsiz feillərdən yaranır. Atam bağda işləyir. Şəbnəm dərslərini oxudu. O bizi güldürdü. Məhcul növ. Məlum növ feillərdən fərqli olaraq, məhcul növ feillərdə subyekt məlum olmur. Məhcul növ feillər təsirli feillərə ıl, il, ul, ül, ın, in, ın, ün şəkilçilərini artırmaqla düzəlir və belə feillər təsirsiz olur. Məktub ünvanına çatdırıldı. Divara mismar çalındı. Stollar içəri daşındı. Hər üç cümlədə mübtəda var. Lakin, işin kim tərəfindən icra olunduğu bilinmir. Yəni, bu cümlələrdə obyekt mübtəda rolunda çıxış edir. Qayıdış növ. Qayıdış növ feillərdə subyekt işi öz üzərində icra edir. Yəni, işi icra edən subyekt həm də obyekt olur. Bu növ feillər təsirli feillərə ıl, il, ul, ül, ın, in, un, ün şəkilçilərinin qoşulmağı ilə əmələ gəlir və nəticədə əşya və yaxud da şəxs bir obyektin və yaxud subyektin üzərində cəmləşmiş olur. Duman günortaya qədər çəkildi. Qarı öz-özünə deyinirdi. Ürəyim sürətlə döyünür. Qayıdış növ feillərlə məhcul növ feillərini asanlıqla səhv salmaq olar. Buna səbəb hər iki feilin eyni şəkilçilər vasitəsilə yaranmağıdır. Lakin belə feilləri cümlə daxilində müəyyən etmək mümkündür. Qapı açıldı, məhcul, gül açıldı, qayıdış, otaq bəzəndi, məhcul, qız güzgünün qabağında bəzəndi, qayıdış növdədir. Şəxsiz növ. Feilin şəxsiz növündə işlənən cümlələrdə mübtədə olmur və onu təsəvvür etmək olmur. Şəxsiz növ feillər təsirsiz feillərə ıl, il, ul, ül və bəzən də ın, in, un, ün şəkilçilərini artırmaqla düzəlir. Belə növ feillər təsirsiz feillərdən düzəlib, elə təsirsiz olaraq da qalır. Şəxsiz növ feillər üçüncü şəxsin təkində işlənir. Dilimizdə şəxsiz feillərin sayı o qədər də çox deyil. Daha çox rast gəlinənləri aşağıdakılardır. Yanaşılmaq, baxılmaq, rast gəlinmək, toxunulmaq, məhəl qoyulmaq, inanılmaq və s. İclasda məktəbimizdən də danışıldı. Belə hallara tez-tez rast gəlinir. Şəxsiz feillər daha çox rəsmi işgüzar üslub üçün səciyyəvidir.
İcbar növ. İcbar sözü ərəb sözü olub, məcbur sözü ilə eyni kökdəndir. Bu növ feillərdə hərəkətin obyekti ilə yanaşı ən azı iki subyekt iştirak edir. Hərəkəti yönəldən və hərəkəti bilavasitə icra edən. İcbar növ feillər dır, dir, durdur və tı şəkilçinin köməyi ilə düzəlir. Qonşumuz bağda quyu qazdırdı. Asif daşları yığdırdı. Qarşılıq birgəlik növ. Qarşılıq birgəlik növdə olan feillər ış, iş, uş, üş, şu şəkilçilərinin köməyi ilə düzəlir. Qarşılıq birgəlik növdə olan feillərdə iş ya qarşılıqlı şəkildə, ya birgə formada həyata keçirilir. Uşaqlar gülüşdülər, birgə hərəkət. Dostlar çoxdan yazışırlar, qarşılıqlı hərəkət. Nümunələrdən də göründüyü kimi, qarşılıq birgəlik növdə olan feillər təsirsiz olur. Bugün biz sizinlə feilin qrammatik məna növləri ilə yaxından tanış olduq. Dərsimiz bu qədər. Sağ olun.